Ermənistanda baş verən son proseslər gözlənilən olsa da, həbs olunan və ya barəsində cinayət işi açılan şəxslərin çəkisi baxımından daha çox diqqət çəkir. Məsələn, keçmiş prezident, Rusiyanın himayəsində olduğu heç kimə sirr olmayan Robert Kaçaryanın həbsi istər-istəməz bütün diqqəti Moskvaya yönəltdi. Hamının şimaldan səs gözlədiyi bir məqamda açılan ikinci cinayət işi məsələnin nə qədər ciddi olduğunu ortaya qoydu. Barəsində cinayət işi açılan şəxs nüfuz baxımından heç də Kaçaryandan geri qalmayan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Yuri Xaçaturov idi. Gürcüstanda doğulan 1952-ci il təvəllüdlü bu borçalı balasının Rusiyanın siyasi dairəsindəki nüfuzu onu Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının başına qədər çıxardıb. Təbii ki, bu boyda posta, o boyda adamı yalnız Kremlin xeyir duası ilə gətirmək olardı və bu tip məsələlərdə Moskva hər adama etibar etmir. Çoxdandır vurularaq gözdən salınmış. Ölkəsində o qədər də nüfuza malik olmayan Kaçaryanın həbsi müəyyən mənada Rusiyanın dayaqlarına təsir kimi qiymətləndirilsə də, Xaçaturova münasibət Burşaqdan aşağı zərbə effektini yaratdı. Hadisələrin Paşinyanın Rusiya səfərindən sonra baş verməsi düşündürülməyə bilmir. Söz yox ki, baş naziri Moskvadan dabro aldığı ehtimalı sıfıra bərabərdir. Çünki Kreml son dayaqlarını Paşinyanın hansısa vədinə qurban verənə oxşamır. Üstəlik, Nikolin etibarlılığı əmsalı sıfıra bərabərdir. Növbəti mərhələ Xaçaturovun Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxarılmasıdır. Bunun üçün təşkilatı üzv ölkələrə müraciət olunsa da, hələlik nəticə yoxdur. Bax, bu məqamda Moskvanın nə edəcəyi olduqca maraqlı görünür. Nikol bu addımı reallaşdırsa, növbəti plan Ermənistanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxarılması olacaq. Hansı ki, hələ millət vəkili olan vaxt parlament tribunasından od püskürən Paşinyan Ermənistanın bu təşkilatdan çıxarılmasını tələb edirdi. O, nə bu təşkilatın, nə də Avrasiya İttifaqının Ermənistana heç nə vəd etmədiyini bəyan edirdi. Kremldəkilər isə hadisələr reaksiyanı hələlik mətbuatın dili ilə verməklə kifayətlənirlər. Bu işdə TASS-ın xidmətindən daha çox istifadə edilir. Məsələn, TASS güya adının çəkilməsini istəməyən yüksək çinli birinin verdiyi açıqlamaya görə Xaçaturovun həbsi Ermənistanda ciddi şəkildə qalmaqala səbəb olacaq kimi informasiyaları yayır. Görünən odur ki, Xaçaturov ətrafında baş verənlər Rusiyada əməlli başlı narahatlıq yaradıb. Görəsən, ona qarşı cinayət işinin açılması Rusiyanın nüfuzuna niyə zərbə kimi qiymətləndirilir? Az çox siyasətlə maraqlanan hər bir kəs bilir ki, Rusiya Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatını güya NATO-ya alternativ olaraq yaradıb. Bu niyyət yaxından və uzaqdan nə qədər gülməli görünsə də, hər halda ruslar zarafat edənə oxşamır. Bu təşkilata baş katib adı ilə rəhbərlik rotasiya qaydalarına əsasən Ermənistana keçib. İndi siz təsəvvür edin, bu təşkilatın baş katibi ölkəsində korrupsiya və hansısa cinayət işində təqsirli bilinərək həbs olunur. Deməli, Rusiya öz abrından, daha doğrusu, təşkilatın imicinin körlanmasından ehtiyat edir. Hərbi blokun rəhbərini bir ölkədə həbs edir. Yəni, təsəvvür edin, NATO-nun baş katibini, Stoltenbergi, hansısa bir Avropa ölkələrinin birinin həbs eləsinlər. Hələ belə şey NATO-nun tarixində də olmuyor, başqa hərbi blokların da tarixində olmuyor. Və görün, nə qədər ciddi proseslər gedir indi, qarşı durmalar, həm daxildə, həm Rusiya-Ermənistan arasında. Və yenə də deyirəm, biz hələ bu prosesin başlanışısıdır. Bəli, Ermənistanda vəziyyət getdikcə gərginləşir. Sözsüz ki, Paşinyan bu gərginliyi əvvəlcədən hesablamamış deyil. Üstəlik, quyruğu tapdanmış Rusiyanın cavabı da yəqin ki, əvvəlcədən nəzərə alınıb. Bu yüzdən baş verənlərə ölkə daxili proses kimi qiymətləndirmək düzgün olmazdı. Ermənistanda siyasi elitanın ləhcəsi kimi oyun qaydaları da dəyişib. İndi bu ölkədə qərb aksenti daha çox populyardır.